Hə, deməli, gəldik çatdıq possessive and objectives bunlara. Bu mövzu ingilis dilinin olmazsa olmazıdır. Yəni, bunu mütləq şəkildə bilməlisiniz ki, cümlələrinizi biraz daha mürəkkəbləşdirə biləsiniz. Bunlar nədir? Deməli, ingilisdə biz öyrənmişdik ki, mən, sən, o, biz, siz, onlar deyə şəxs əvəzlikləri var. Bir də yiyəlik əvəzlikləri var. Deməli, bura sürətli şəkildə qeyd eləməyə çalışacağım. Ona görə xəttim biraz eybəcər ola bilər. Dedik ki, I, you, he, she, it, we, you, they. Bu you siz deməkdir, bu you sən deməkdir. İndi biz danışacağıq. Gəlin elə birinci başlayaq yiyəlik əvəzliklərindən. Deməli, bu məndir. Bir də var ki, mənim. My. You olacaq your. He, she, it olacaq his. Her. Its. Our. Your. Bunlar eynidir. Their. Bax, bunlar nədir? Bunlar yiyəlik əvəzlikləridir. Bunlardan sonra mütləq nəsə bir isim deməlisən. Məsələn, deyə bilmərsən ki, mənim. Mənim nə? Məsələn, mənim maşınım deyə bilərsən də. Mənim evim, mənim pulum, mənim dərsim. My car, my lesson, my home, my limits, my computer, my phone, my office deyə bilərsiniz. Okay? My nəsə bir şey, your nəsə bir şey deməlisiniz. Mənim nəyimsə, onun nəyisə. Their car, onların maşınları. İndi bunu gəlin cümlə eləyək. Onların maşınları baş rolda budur. Mavidir. Their car is blue. Əgər onların bir dənə maşınından söhbət gedirsə. Deməli, indi baxın, bir də ola bilər ki, ümumiyyətlə isimsiz gəlsin, yəni ondan sonra heç nə gəlməsin. Bu hansılardır? Deyirəm, mənimki. Məsələn. Deyirəm, məsələn, sənin maşının qırmızıdır, amma mənimki qaradır. Bax, mənimki. Mənimki maşınım deyə bilmərəm. Mənimki qaradır. Okay. My olacaq mine, yours, his, hers, its, ours, yours, theirs. Onlar daha rahat. Sonuna s gəlir. Tamam. Deyirəm ki, məsələn, this is, bax, this is my car. Bu mənim maşınımdır. And və this is yours. Bu səninkidir. Bax, this is my car. Bundan dedim, çünki sonra bir isim gətirdim. This is yours. Bu da səninkidir. Deyə bilərdim ki, this is my car and this is your car. Okay. Bir də var deyirəm ki, this is my car and this is yours. Deyə bilərəm ki, this is mine. Car demirəm. Çünki deyirəm, bu mənimkidir. And this is yours. Bu da səninkidir. Maşın demirəm. Çünki bilirik, söhbət maşından gedir. Yəni, bunlardan sonra heç bir isim istifadə eləmirik. Bir dənə də var, belə bir əvəzliklərdən. Bunlar da obyektival əvəzlikləri deyirlər. Buna objective pronouns. Bu nə deməkdir? Məni, mənə, səni, sənə, onu, ona kimi ifadələr. Bunu hara yazacağım? Gəlin elə bunların yerinə yazım, çünki bunları artıq çeynləmişik, bilirik. Me, you, him, her, it, us, you, them. Okay. Deməli, məsələn, mənə ver. Necə deyirsən? Give, nəyi ver? Məsələn, bunu mənə ver də. Give it to me. Me, mənə ver. I give it to you. Sənə verirəm. Məsələn, deyirsiniz ki, onu sevirəm. I love him. I love he deməyəcəyik. Tamam. I love him. Onu sevirəm. Onun maşınını sevirəm. I love his car. Ya da ki, məsələn, deyirəm ki, onun dostu pisdir, amma mən onunkini sevirəm. I love his. Yours, səninkini.
Mine, mənimki. Us, bizə. You, yenə sənə bundan eynidir. Them, onları, onlara. Deməli, bu bilgidir, hal-hazırda mənim sizə ötürdüyüm. Biz bunu öyrəndik. Öyrəndikmi? Öyrəndik. Amma bu bizim yadımızdan çıxacaq. Burada 3 ayrı əvəzlik formasını öyrənmişik. Ona görə buna heç olmasa ən azı 2 gün sərf eləyin ki, tam şəkildə mənimsəmiş olasınız. Zaten cümlələri, sözləri, orada praktik elədikcə tekstləri əzbərləsəz möhtəşəm olacaq. Əgər dinləməyə bir 20 dəfə, 30 dəfə qulaq asırsınızsa zaten sizə kömək olacaq. Amma yenə bunları öz beynimizdə fırladıb həzm eləməyə çalışın. Bu mövzumuz da belə idi. Ümid edirəm ki, artıq yavaş-yavaş zövq almağa başlayırıq. Çünki bunlar artıq bizim cümlələrimizi daha da böyüdür. Məsələn, əvvəl deyirdik ki, this is car. İndi deyirik ki, this is my car. Bu mənim maşınımdır. Bayaq deyirdik ki, car is red. Maşın qırmızıdır. Deyirik ki, my car is red deyirik. Artıq cümlələrimiz böyüyür. There is there-dan danışmışdıq əvvəlki mövzuda. Necə deyərsiniz ki, qarajda mənim maşınım var. Nəyə fokuslanmaydıq birinci? Nə var ona? Nə var? Mənim maşınım, my car. Başlayacağıq. There is my car in garage. Okay. Bəs necə deyərsiniz ki, mənim maşınım qarajdadır. Bax, bu hardasa nəsə var demək deyil. My car is in garage. Bu başrolda mənim maşınımı qoyuram. My car, mənim maşınım is və davam edirəm ki, hardadır. Amma desəm ki, qarajda mənim maşınım var, hardasa nəsə var demiş olaram. Ona görə birinci öyrəndiyimiz mövzu there is there ilə demiş olacağıq. Bundan sonraki mövzuda bilirsiniz nə öyrənəcəyik? İncədən elə belə məlumat verim ki, yaxşı-yaxşı öyrənib gələsiniz mövzuya. Biz dedik ki, məsələn, my car deyəndə mənim maşınım demək istəyəndə my car deyirik. Bəs Aslanın maşını desəm necə olacaq? Aslan kar olmaz da, bu aslan maşın demək olacaq. Bax, onları öyrənəcəyik. Növbəti mövzuda görüşərik. Özünüzə yaxşı baxın.